Mən məhəlləmizdə bir istəxri var, gedirəm ora. Uşaqlar mənə qoydu, deyirlər baba, maşına niyə gəlsən? Bir daha da doçaxamız var. Doçaxanı götür. Bir daha da ona qıfıl aldılar. Onu elə başqada apar. Qıfılla çarxla keçirdilər. Düyüm çaşmı da. Mən elə istəxrə çarxla gedim, gəlirdim. Yaxındır. Bir şey çarxla gedirəm, bir dənə şası bulan tələşik adamlarla ha, artist modelis verirlər. Olaydanıdır. Elə istədi getsin, mən çarx aldım al bəli. Çarxı gətirdi düz mənim dibimdə saxladı. Dibində də bir daha bətər tezəvər vardı. Doldum peysərimlə bir dənə biləsi bütmə vurdu. Geçdikcə də xiyaba bağlandı. Getdim düşdüm qənoğa. Böyle elə mən qalxırdı cəmaat. İstədim qalxım bir nəfər deyir ki, narahat olma, şu mahəsini götürmüşəm. Deyim niyə? Deyim ki, deyim yap yaxşı. 60 70 yaşında da ki, çarxla gəldi getdi. Məhəllə bağladı. O da deyir, deyir ki, qoca göt verərlər. İndi bu vəzdə, bu vəzdə mənə vərdişkarlıq edir. Gəl cəhənnəm oldu, məhəllə bağlamış. Güldüm o gündən də çarx qoydum. Deyim də sinə məqbul ki, gələ bu sinə mən həmişə çoxam qoyuram. Peyda